Mən Bünyatov Mirbağır Fəyazoğlu, 68-ci saylı dairədən Cəlilabad kənd seçki dairəsindən namizədliyini vermişəm. Pedagoji fəaliyyətlə məşğul oluram, həmçinin yaradıcılıq fəaliyyəti ilə məşğul oluram, iki kitab müəllifiyəm. Mən Cəlilabad rayon icra hakimiyyətinin mənəvi əsarətindən, baskısından, işgəncəsindən Bakı şəhərinə sığınmışam. Sözüm Cəlilabadlılara, əziz Cəlilabadlılara və prezidentədir. Əziz Cəlilabadlılar, rayonda olmamağımın səbəbi mənə qarşı göstərilən təzyiq və təhdidlərdir. İşimlə təhdid olunuram, qohumlarımın işini itirməyə ilə təhdid olunuram, direktorumun işindən azad olunması ilə təhdid olunuram. Bunlar aydın məsələdir ki, onlarla soruşulanda onların bunu təksib etməsində heç bir sakınca da görmürəm. Çünki başa düşürəm indiki vəziyyəti. Bəzən belə olur, insanların cəsarət lazım olduğu yerdə qorxaqlıq etməsində, yəni artıq bunu anlayıram, başa düşürəm onlarda, heç bir problem yoxdur. Mənim namizədliyimi geri götürməyimi istəyirlər, təkidlə istəyirlər ki, namizədliyimi geri götürsünlər. Mən bunu başa düşə bilmirəm, yəni sual verirəm ki, niyə, nə səbəbə, kimə görə? Mən niyə bu yola yəni namizədliyimi vermişəm? Cənab prezidentin son hadisələrlə bağlı ölkədə demokratiyaya çağırış, islahatlar, proqramı və s. və ilaxır, rüşvətxorluğa qarşı mübarizə, təmiz seçkilər barəsində bəyanatlarından sonra məndə belə bir inam yarandı. Bir kənd müəllimi kimi mən də öz kölgə saldığı, amma əslində birinci şəxsin dilindən səslənən şəffaf seçkilərdə iştirak etmək istədim. Amma görünür ki, Cəlilabad İcra Hakimiyyəti artıq öz namizədini, öz deputatını seçmiş. Çox güman ki, bunun ölkə başçısının bundan xəbəri yoxdur. Əgər olsaydı, mən elə güman etmirəm ki, burada lazımi tədbirlər görülərdi. Niyə məhz mən namizədliyimi geri götürməliyəm? Niyə bu prosesdə mənə əvvəlcədən deyil, imzaları təqdim etdikdən sonra bir həftə ərzində göndərmədiyi elçilər, etmədiyi təkliflər qalmadı? Niyə bunu əvvəlcədən mənə deyirlər? Niyə məni bu prosesə inandırdıqdan sonra məhz bu baskıların gəlməsi məndə qəribə belə bir təəssürat yaradıb? Ya bu Azərbaycan ayrı bir ölkədir, Cəlilabad ayrı bir ölkədir, ayrı-ayrı şəxslər tərəfindən idarə olunur. Ya da ki, mən başa düşə bilmirəm bu prosesi, yəni həqiqətən anlamaq istəyirəm. Yəni, niyə çəkilim geri, onu anlamaq istəyirəm. Nə səbəbə çəkilim, kimə görə çəkilim, mənə niyə deyirlər ki, namizədliyimi geri çək? İsrarla bunu tələb edirlər. Namizədliyimin geri çəkilməsi konkret kimin adından təklif edir? İcra hakimiyyəti tərəfindən yoxsa dairə seçki? Yox, dairə seçki komissiyası tərəfindən mənə doğrudan da heç bir yəni maneçilik törədilmədi, əksinə yol göstərildi, köməkliyi edildi. Bütün bu proseslərin hamısı da Cəlilabad rayon icra hakimiyyəti tərəfindəndir. Yəni, məni qohumlarımla da üz-üzə qoyublar, işlədiyim kollektivlə üz-üzə qoyublar. Yəni, mən belə bir məqamda aydın məsələdir, qohumlarımı da başa düşürəm. Hətta mən məndən imtina etmələrini tələb edirəm onlardan. Təkidlə tələb edirəm ki, məndən bütün qohumluq əlaqələrini kəssinlər. Mənə görə onların söz eşitməyini, işlərindən çıxarılmaqla təhdid edilmələrini istəmirəm. Mən başa düşə bilmirəm bu. Və çox maraqlıdır ki, mən imza toplayarkən insanlar mənə belə deyirlər ki, müəllim, işiniz gücünüz qurtarıb, seçilən seçilib. Yəni, insanların təfəkküründə, ucqar kəndlərdə belə, əgər bunu belə düşünürlərsə, bu artıq həqiqətən təfəkkürlərə təcavüz deməkdir. Həqiqətən də təhlükəli bir vəziyyətin yarandığı deməkdir. Mən sadəcə olaraq bunun qarşısını alınmasını, mənə bu seçkilərdə şərait yaradılmasını, doğrudan da birinci şəxsin dilindən deyildiyi ki, ədalət seçkilərin hər bir namizədə eşit davranılmasını tələb edirəm. Başqa mənim heç bir tələbim yoxdur, heç bir istəyim yoxdur və məni də başqaları ilə səhv salıb başqa təkliflərlə üstümə gəlməsinlər. Mən sadəcə bu seçkilərdə özümü sınamaq istəyirəm və inanıram ki, hələ ki o inam mənim yəni, içimdə var, inanıram ki, bu seçkilər fərqli olacaq və ədalətli olacaq. Sadəcə mənə törədilən bu süni maniyələrin öz dilimdən, insanlar tərəfindən, həmçinin ölkəni idarə edən şəxslər tərəfindən eşidilməsini istəyirəm. Namizədliyimizin qeydə alınmaması ehtimalı varmı? Namizədliyimin qeydə alınmaması ehtimalı mən inanmıram. Çünki əgər elə bir ehtimal olsaydı, elə sadəcə namizədliyimin qeydə alınmamasını gözləyirdilər. Mənim israrla
namizədliyimi geri çəkməyimi təklif etməzdilər. Çünki bilənlər də bilir ki, mən necə ucqar kəndlərdən 68-ci seçki dairəsinə daxil olan kəndlərdən özüm hansı əziyyətlərlə imza toplamışam və orada insanların münasibətini öyrənmişəm seçkilərə qarşı. Az da olsa insanlarda ümid yaratmaq lazımdır, inandırmaq lazımdır ki, həqiqətən də bir kənd müəlliminin belə namizədini təsdiq etməklə əslində bunlar çox şeyə inandıra bilərlər. Demokratiya dedikləri sözdə, dedikləri demokratiya uğrunda nəsə addım atmış olarlar. Amma çox təəssüf ki, bir müəllimdə belə bir təəssüf hissi yaradırlarsa, seçkilərə inamsızlıq yaradırlarsa, mən sadə vətəndaşlarda heç bir günah görmürüm. Yəni, bir müəllimi belə, tarix müəllimini bu seçkilərlə bağlı, verdiyi namizədliyi ilə bağlı belə baskılar və tərəddüdlər içərisində buraxırlarsa, mən artıq məndə tərəddüd yaranmağa başlayıb. Amma inanıram ki, bu öz tezlikcə həllini tapacaq. Mən buna inanıram. Digər namizədlərlə bağlı, yəni onlardan geri çəkiləni, geri çəkdiriləni varmı? Onlarla bağlı açığı mən heç namizədlər dəqiq kimlərdir, məsələn, 4-5-i haqqında məlumatım var, digər namizədlər haqqında məlumatım yoxdur. Yəni, bu bir həftə ərzində mənə o qədər bu mənəvi baskılar aldım ki, mən inan ki, ümumiyyətlə, neçə namizəd var, kimlər namizədliyini verib, bu haqda məlumat toplamağa belə vaxtım olmadı, yəni maraqlanmadım. Çünki insanın bir insanın arxasıca nə qədər, əvvəlcə belə məndə belə bir təəssürat yandı ki, rayon üzrə hakimiyyəti məni sevməyə başlayıb. Yəni bu qədər elçilər düşüb arxamca, mən də yox dedikcə bunlar elçilərin sayını çoxaldır. Şimdi həmin dairədə. Həmin dairədən yapın namizədi Elman Nəsirov olmalıdır, politoloq Elman Nəsirov. Mən sadəcə olaraq niyəsini soruşmaq, səbəb axtarıram ki, mənim namizədliyimi niyə istəmirlər bunlar? Bundan sonra, yəni sizin namizədliyinizə maniyələr olarsa, qeydə alınmazsa, seçkidə əngəllər yaranarsa, hansı addımlar atmaq istəyirsiniz? İlk öncə öz işimdə tətil elan edəcəm, öz işimi dayandıracam və bununla bağlı rəsmi dairələrə məlumat verəcəm, hüquqi tərəflərə əl atacam. Əgər mənim səsim ölkə miqyasında eşidilməzsə, beynəlxalq məhkəmələrə müraciət edəcəm.